Təbii meyvələr kimi quru meyvələr və çərəzlər də ağız dadımızın əvəz olunmaz təamlarındandır. Faydaları da çoxdur. Bəs açıq şəkildə yol kənarında satılan məhsullar sağlamlığımıza necə təsir edir? Bu məsələyə adi yanaşılsa da, əslində fəsadları böyükdür. Söhbət hansı təhlükədən gedir, bunu süjetdən biləcəyik. Açıq şəraitdə satıldığına görə onların üzərinə bütün tozlar tökülür. Onu istifadə eləmək məncə düzgün deyil. Onu yuyub istifadə elədiyin zaman dadı dəyişir. Bazarda, küçələrdə meyvə qurularının, müxtəlif növ quru çərəzlərin qablaşdırılmadan açıq şəkildə satışına rast gəlirik. Təbii ki, açıq havada satışa çıxarılan çərəzlərə ətrafdan toz, mikroblar hopur. Hətta bəzi həşəratların yem yerinə çevrilir. Bəzilərini yusaq da elə çərəzlər var ki, onları yumaq mümkün deyil. Faydalı olduğu üçün aldığımız və açıq şəraitdə satışa çıxarılan bu məhsullar əsl xəstəlik mənbəyidir. Meyvə qurularının üzərində xüsusi fitotoksik göbələklər olur. Meyvə qurularının da elə qoz, fındıq və s. üzəri çox məsamələlidir və orada tozların, mikrobların toplanması da çox rahatlıqla baş verir. İnsanlar bilmədən, baxmadan bunu qəbul edirlər və bir müddətdən sonra bu həmən o göbələklərin hansı ki insan bədəninə çox ciddi toksiki təsir göstərir. Bunlar mədə-bağırsaq xərçənglərinin səbəbi ola bilirlər. Paytaxt sakinləri bu cür satılan məhsulların insan sağlamlığına zərər nə dərəcədə xəbərdardır? Təbii ki, yuyuruq və yuyulmalıdır da. Açıq forma satılmağına əlbəttə ki, əleyhinəyik. Çünki bu istənilən halda düzgün deyil, gigiyenik qaydalara ziddir. Açıq vəziyyətdə olanları almırıq, yəni üzərisi bağlı olan şəkildə alırıq. Ancaq yumağa yalan deyirəm, yəni yumuruq. Ekspertlər deyir ki, açıq şəkildə belə məhsulları alarkən ehtiyatlı olmaq lazımdır. Çünki tələblərə görə quru meyvələr də qablaşdırılmalı, onun üzərində istehsalçı müəssisənin adı, ünvanı, məhsulun adı, növü, çəkisi, istehsal tarixi, yararlılıq müddəti, enerji dəyəri və texniki sənədləşdirmənin nömrəsi barədə məlumatlar qeyd edilməlidir. Harada gəldi, necə gəldi satılan? Açıq çərəzlər də var və şübhəsiz ki, bu cür çərəzlərin, yəni buraxılma tarixi, son yararlılıq müddəti məlum olmayan, mənşəyi məlum olmayan, heç bir informasiya alınması mümkün olmayan bu cür çərəzlər insanlar üçün təhlükəli ola bilər. Bu cür malları istehlakçılar almamalıdırlar. Ümumiyyətlə, meyvə qurusu və quru çərəzlər yalnız qablaşdırılmış formada satışa çıxarılmalıdır. Ekspertlər paketlənmiş, qapalı yerlərdə saxlanılan quru meyvələrin və çərəzlərin alınmasını tövsiyə edir. Ümumiyyətlə, sağlamlığımızı təhlükə altına atmamaq üçün aldığımız məhsulun necə və hansı şəraitdə saxlanılmasına və satılmasına diqqət yetirməliyik. Aytəc Babayeva, Əziz Əzizov, Mələyin Qlablı, ATV Xəbər.